Alo. Alo. Kim idi danışan? Kimsən qardaşım? Səndən zəng gəlib qardaş, ona görə mən səni. Aha, yəqin uşaqlar zəng gəlir. Uşaqlar deyəndə ki, mən uşaqlarıma görə vaxt itirməliyəm, telefonuma yiyə dur da bu oyuncaq. Ak qoduq danışığa fikir ver, hə. Qoduq sənin boyda olur ha, cındı. Hardasın sən? Düdük, yer vidlə. Ha gəlməyəm. Location-a. Ha dava. Para qala bura. Əsas tonunu sal ha şəhər. Biləcəridir. Yaxşı elə necə istəyirəm elə də danışıram. Sən tanımırsan desən kimlə danışırsan. Əsən sən başa düşdün ha? Gəlirəm, gəlirəm bir dəqiqə gəlirəm. Davay. Alo, hardasın ha? Provkadayım, gəlirəm yavaş-yavaş. Hansı tərəfdəsən? İblis prospekt. Ya ona girmə, ora provkadır. Qalx mətbuat tərəfinə gəl. Ha bu provkalar da bizi boğaza yığıb bura. Nə deməyə? Nəysə tez ol. Oldu, davay. Alo. Harada qaldın sən? Provkadayım hələ də. Ha çıxmadın hələ? Yox, hə, yox. Amma sən deyən yol daha yaxşıdır bu mətbuat. Nə bax körpünün altından gələr, üstünə çıxma. Ha, bildim, bildim. Çox sağ ol. Dəyməz, dəyməz. Alo. Alo, bura axşamın xeyir. Axşamın xeyir. Mən tükanlayam, ürəyinə seslənir. Yox, bura, sənin canın sağ olun. Yaxşı, mən çatıram. Gəl, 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 gəl. Bəli, qardaşımın keyfi. Ooo, qardaşım! Həbs günümüz bərəkətsin, bura. Öpürəm, qardaşım.